Balakən rayonunun Qullar kəndində həyətyanı torpaq satışa çıxarılır. 10 sot torpaq sahəsi var. Onsuz torpağın qiyməti 9000 manata təklif olunur. Qupçalıdır. Birbaşa notarial qaydada aldı-satdı edərək torpağı əldə edə bilərsiniz. Bu ofisimiz Heydər Aliyev prospektində yerləşir. İki mərtəbəli binanın birinci mərtəbəsidir. Heydər Aliyev prospekti 61 nömrəli binadır. ...17 ildir bu işlə fəaliyyət göstərirəm rəsmi qaydada. Kiraya müqavilələri, beh müqavilələri, yəni peçatlı ştamplı, peçatımız, ştamplımız, nəzarət kitabçamız. Hər bir sənət rəsmiləşdirilir. Əmlakınızın saçında gecikmələr varsa, bu ofisə müraciət edə bilərsiniz, gördüyünüz ofisə. Hər bir gördüyüm işin cavabdehliyinə özüm cavabdeyəm. Satışa qoyulan hər hansı bir əmlak bazar qiymətlərinə uyğun gələrsə, tez bir zamanda əmlakımızı bizim vasitəmizlə sata bilərsiniz.